Salam, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Basketbol verilişi efirdədir. Yenə də Azərbaycan və dünya basketbolundakı ən önəmli hadisələri bugün birlikdə studiyamızdakı qonaqlarla təbii ki birlikdə müzakirə edəcəyik. Ona görə də yaxın 45 dəqiqə ərzində ekranlara yaxın əyləşin, hörmətli basketbol sevərlər, əziz basketbol həvəskarları. İlk olaraq fürsətdən istifadə edib bugünkü verilişimizin qonaqlarını istərdim təqdim edəm. Bugün bizim qonaqlarımızdan biri Neftçi komandasının oyuncusu, Azərbaycan milli komandasının üzvü, Azərbaycanın ən tanınmış basketbolçularından biridir Amil Həbzəyev. Mənə elə gəlir ki, onu geniş təqdimata ehtiyacı yoxdur. O, Azərbaycanda tanınmış, qeyd etdiyim kimi, bizim ən tanınmış basketbolçulardan biridir. Xoş gəlmişsən, Amil, bizim verilişimizə. Və verilişimizin ənənəvi eksperti, Azərbaycan Basketbol Federasiyasının mətbuat xidmətinin rəhbəri Sənan Əliyev. Həmişə olduğu kimi, bugün yenə də bizim müzakirələrdə iştirak edəcək. Hər ikinizi xoş gördük. Ötən həftə bizim üçün çox əlamətlər bir hadisə ilə yadda qaldı. Belə ki, Azərbaycanda yeni basketbol mövsümü start götürdü. Çox önəmli, çox maraqlı bir mövsüm gözləyir bizi. Ötən illə müqayisədə xeyli dəyişikliklər var. İstər komandaların sayında, istərsə də reqlamentdə və digər dəyişikliklər var. Komandalar da xeyli heyətlərini gücləndiriblər. Bir sözlə, bu mövsüm bizi çox gözəl bir çempionat gözləyir. Gəlin, əvvəlcə mövsümün açılış maçından Neftçi Naxçıvan qarşılaşmasından süjeti izləyək və daha sonra efirimizi davam etdirəcəyik. Azərbaycan Basketbol Liqasında yeni mövsüm başlanıb. Bakı İdman Sarayında təşkil olunan açılış mərasimdə əvvəlcə bədii proqram nümayiş olunub. Daha sonra çempionatda iştirak edən komandaların kapitanları arenaya dəvət edilib. Meydana çıxan liqanın maskotu isə azarkeşləri əyləndirib. Çempionatın açılış maçı Neftçi və Naxçıvan komandaları arasında keçirilib. Qarşılaşmanın ilk periodunda Naxçıvan basketbolçuları 23-21 hesabı ilə önə keçiblər. Görüşün ikinci hissəsi də xala-xal prinsipdə davam edib. Neftçi bu periodda fəallıq göstərsə də, böyük fasilə qonaqlar minimal hesablı üstünlüyü yollanıblar. Naxçıvan təmsilçisi üçüncü hissədə təşəbbüsə yönəlib və arıcıl xallarla fərqi artırıb. Bölgə klubu mübarizənin sonunda kimi üstünlüyünü qoruyub. Beləliklə, Azərbaycan Basketbol Liqasında yeni mövsüm ilk maçı Naxçıvan komandasının 84-79 hesablı qələbəsi ilə başa çatıb. Beləliklə, mövsümün açılışı və ilk matçı haqqında süjeti izlədik. Səndən başlayaq, Amil. Yəni, sənə doğrudan da veriləsi suallar əddindən qədər çoxdur. Çünki bu oyun sənin üçün iki qat əhəmiyyət daşıyırdı. Əvvəla öz keçmiş komandana qarşı oynayırdın. Bəli. Keçmiş Xəzri, indiki adı ilə Naxçıvan. Və digər tərəfdə də yeni komandan, yeni başlanğıc. Ümumiyyətlə, bu suallar barədə biz yəni, ətraflı danışacaq, bu sualları sənə verəcəyik. İlk olaraq, mövsümün açılış maçı, yəni necə idi? Mövsümün açılışı necə idi? Xoşuna gəldi mi? Mən də salamlayıram hər kəsi. Ümumiyyətcə, belə deyim də, açılış olaraq azarkeş kimi fikirləşsək, əvvəlki mövsümlərdən daha maraqlı, daha yeni arenada, həm tamaşaçılar üçün yeni, həm bizim üçün yeni maraqlı bir açılış, belə deyim, təşkil olundu. Açılış oyunu üçün də məncə, layiqli oyun seçilmişdi, başa-baş xallı-xallı prinsipdə keçən oyun seçilmişdi. Ancaq təəssüf ki, meydançada məğlub ayrılan tərəf biz olduq. Ancaq bu yeni reqlamentə əsasən hələ indən sonra Naxçıvanla ən az 3 oyunumuz daha var. Mən güman edirəm ki, tam Neftçi tam formalaşandan sonra, tam hazır vəziyyətə gələndən sonra digər oyunlarda favorit olacaq. Biz oyuna, mənim şəxsi fikrimcə 70-75% hazır idik. Bəzi səbəblərə görə indi hazırlıqları davam etdiririk. Növbətə bizi sabahla yenə gərgin bir oyun gözləyir. Keçmişi unudub gələcəyə hazırlaşırıq. Aydındır. Açılış maçı haqqında Sənan, sənin də fikirlərini öyrənək. Yəni, açılış maçı necə keçdi? Söhbət təbii ki,
Neftçi Naxçıvan qarşılaşmasından gedir. Ümumiyyətlə, biz indi kadrlardan da gördük ki, açılışdan əvvəl də yaxşı bir proqram təşkil olunmuşdu. Çox yaxşı hazırlaşmışdı federasiya açılış maçına. Bəli, azarkeşlər də artıq yavaş-yavaş bu ildən etibarən ilbəil, belə deyək, arenanı doldururlar. Basketbola həvəs artır. Xüsusilə də ki, mərkəzi oyunlarda bu, belə deyək, maraq daha çoxalır. Və açılış oyununda da elə Neftçi komandası, ümumiyyətlə Neftçi klubu Azərbaycanın ən prestijli, ən belə deyək, önəmli idman camialarından biridir. Həm futbolda, həm basketbolda. Yəni istənilən idman növlərində Neftçinin xüsusi adı var və Neftçi klubunun da açılış oyununda iştirak etməyi önəmli məsələlərdən biridir. Naxçıvan, düzdür, Amilin keçmiş komandası Xəzri, indiki adı ilə Naxçıvan. Onlar da kifayət qədər elə yaxşı hazırlaşmışlar mövsümə. Xüsusilə də o oyuna. Elə Murad Dikmən bundan əvvəlki verilişimizdə burada qonaq idi. O da oyunun əhəmiyyətindən danışdı. Amil haqqında da elə bir neçə kəlmə xoş söz burada işlətdi və böyük itki olduğunu söylədi komandaya. Amilin yoxluğu, söhbət Xəzirdən, kesmiş Xəzirindəki Naxçıvandan gedir. Və açılış oyununda da mən deyə düşünürəm ki, o qədər də hansısa komanda, hansısa komandaya üstünlük yaratmadı. Bunu tam əminlə söyləmək olar. Bərabər şəkildə oyun getdi, amma xırda detallarda kim səhvə yol verdisə, o da həmin oyunu məğlub tamamladı. Elə periodlar oldu ki, Neftçi irəldə oldu, elə periodlar oldu ki, Naxçıvan irəldə oldu. Amma yenə də yekunda əsas məsələ hesab Naxçıvanın xeyrinə oldu. Yenə də deyirəm, yeni reqlament əsasən bu komandalar 4 dəfə bir-birilə qarşılaşacaqlar. Artıq Naxçıvan Neftçinin növbəti 3 oyunu da olacaq qarşıdakı aylarda və mən deyərdim ki, rəqabət bərabər səviyyədədir bütün klublar arasında. Sadəcə indi Avrokuboklarda oynadığına görə Sabah klubunu bir qədər biz hər verişdə danışırıq, önə çıxartmaq olar, amma onların finalda rəqibi kim olacaq? Bəlkə də yenə də erkən danışmayaq. Yəni finala ən böyük namizədlərdən biri Sabah olsa da digər klublar da çempionatın gedişində hansı ki yeni mövsüm indi başlayıb da, hər şey yenidir. Oyuncuların bir-birinə adaptasiya məsələsi var. Gələcəkdə bunu hamısını, bu bütün işləri zaman vaxt göstərəcək. Bəli, doğrudan da mövsümün çox yaxşı keçəcəyi gözlənilir. Bayaq qeyd etmişdim ki, Amil Əmzəyevə veriləsi kifayət qədər sual var. Elə ondan başlayaq ki, bu suallardan ən önəmlisi Neftçiyə keçidlə bağlıdır. Yəni niyə, nə səbəbdən yəni Naxçıvanda səni nə qane etmədi ki, sən Neftçi ilə razılığa gəldin, Neftçiyə keçməyə qərar verdin? Düzdür, burada ad baxımından təbii ki, adı qeyd etmək olar. Yəni istər futbolda, istər digər idman növlərində, söhbət təbii ki, komanda idman növlərindən gedir. Neftçinin voleybol komandası da var biz bildiyimizə görə. Yəni hər bir oyunçunun bir arzusu var ki, o Neftçi kimi bir klubda çıxış etsin. Amma yəni bu və ya başqa səbəblər var, başqa səbəb də varmı? Yəni şübhəsiz ki, bunu biz soruşmaq istəyirik. Yox, belə deyim, əslində Neftçi ilə bizim söhbətimizlə çünki keçən verilişdə bizim qonağımız Murad Dikmən idi. Biz ona da bu sualla müraciət etdik və o bildirdi ki, Amil Həmzəyev bizdə qalmaq istəyirdi əslində. Çünki Amil Həmzəyevin Xəzrin yığılmasında, bir komanda kimi formalaşmasında çox böyük rolu var idi. Amma sadəcə olaraq dedi ki, basketbolçu peşəkardır, hər bir oyunçu peşəkardır və təbii ki, o gələn hər bir təklifə peşəkar yanaşmalıdır. Belə deyim, əslində Neftçi ilə biz ən birinci sezondan birinci sezonun bu yeni federasiya qurulduqdan sonra, yeni liqa qurulduqdan sonra mən Gəncə klubunda olarkən birinci sezonun ortasında Neftçidən təklif almışdım. Onda düzdür, Neftçi uğurlu çıxış etmirdi çempionatda və mən də sözün düzü Gəncəni qoyub getmək istəmədim. Həm Gəncə ilə yaxşı işlər gördük, həm kubokun qalibi olduq, həm çempionatda uğurlu çıxış etdik. Ondan sonra ikinci ildə də söz danışıqlar gedirdi, sadəcə anlaşa bilmədik müəyyən işlərdə və elə oldu ki, Xəzri daha uyğun oldu mənim üçün, Xəzri ilə davam etdim. O bunları niyə deyirəm? Mənim hər zaman ağlımın bir kənarında bir Neftçi var idi. Dediyiniz kimi, Neftçi böyük klubdur. Neftçinin bir hissəsi olmaq, xüsusilə də indiki dövrdə aparıcı bir hissəsi olmaq xüsusi bir motivasiya, xüsusi bir qürur verir insana. Həqiqətən, indi mən arzu edirəm ki, digər klublar da Neftçi kimi adlı sanlı köklü klublar kimi formalaşsın. O cəhətdən, maddi cəhətdən belə, eyni təklif gələndə belə Neftçi hər zaman bir addım öndədir. Və Neftçinin Avrokubok ümidləri də çoxdur və hətta mən bildiyim qədərilə son kubokun qalibi olduqlarına görə bu ildə söhbət var idi ki, Avrokuboklarda iştirak edə bilər. Ancaq sonradan elə oldu ki, rəhbərlik
böyük ihtimalla növbəti ilə saxladı. Və biz də indi bu mövsüm çalışırıq ki, əlimizdən gələnin maksimumunu edək və sonra Avrokuboklarda həm ölkəmizi, həm Neftçini layiqli təmsil edək. İki müxtəlif baş məşqçi, yəni Murad Dekmən və Anar Sariyev ilə işləmişsən. Yəni biri də əlbəttə ki, daha təcrübəli tanınmış bir mütəxəssisdir ölkəmizdə işləyən və Anar Sariyev yerli mütəxəssisdir. Yəni bu məşqçilər arasında hansı fərqlər var? Yəni ki, necə müqayisə edərdin onları? Yəni hansı ilə işləmək daha asandır? Hansı ilə işləmək daha çətindir? Anar Sariyev gənc məşqçidir. Məşqçi olaraq gənc məşqçidir. Biz Anar Sariyevlə həm oyunçu kariyerisi uzun illər bir yerdə oynamışıq, həm milli komandada, həm klublarda. Aramızdakı müəyyən bir dostluq bağı var, indi onu meydançaya yansıtmamağa çalışırıq mütləq ki. Ancaq ki, təcrübə cəhətdən Murad Dikmən çox təcrübəlidir və əvvəlki illərdə səhvləməyəmsə 7 il ardıcıl Ankara gücü, sonradan Mamak bələdiyyəsi olmuşdu, o klubun baş məşqçisi idi. Müəyyən vaxtlar Türkiyə 2-ci liqasında çempionluğa oynayan bir komanda olub, heyətində elə oyuncu olub ki, sonradan NBA-yə gedib. Yəni, bütün bunlar onun təcrübələndirib və o, ondan maksimal dərəcədə istifadə edə bilir. Mütləq ki, Murad Hoca ilə işləmək daha rahat idi, belə deyim. Ancaq Anar müəllim də dediyim kimi, gənc mütəxəssisdir, şəxsən mənim üçün də xoş olar ki, Azərbaycanlı mütəxəssislər inkişaf edəsin və müəyyən müddətdən sonra yaxşı səviyyələrə gəlsinlər. Nəinki Azərbaycanda, xaricdə bizim məşqçilərimizi görək. O cəhətdən mən də çalışıram ki, komanda daxilində və yaxud da məşqdən sonra və yaxud da yəni, boş vaxtlarımızda belə məsləhətləşirik həm də oyunçuların xasiyyəti ilə, xarakteri ilə bağlı. Oyunun gedişatını təbii ki, ana müəllim özü aparır məşqin oyunun. Ancaq ki, mən də belə deyim, əlimdən gələn kömək eləyirəm ki, Anar müəllimdə Murad Hoca qədər təcrübə qazansın və növbəti illərdə belə deyim, başa-baş məşqçilər olsunlar. Bəs komandalar arasında hansı fərq var, Naxçıvan və Neftçi? Belə deyim, keçən il Xəzrin birinci il idi, çox çatışmayan cəhətlər var idi. Sadəcə biz onu bilirdik və anlayışla qarşılayırdıq, kluba kömək olmağa çalışırdıq. Yəni, çox əslində primitiv şeylər idi. Sadəcə bu normal bir haldır və basketbola o insanlar... Biz çalışırdıq ki, ümumiyyətcə elə bir sistem, elə bir necə deyim, komanda və elə bir oyun nümayiş etdirək ki, təzə gələn bu insanları basketbolu sevdirək. Və məncə biz onu keçən il çox yaxşı bacardıq. Biz keçən Xəzri ilə büdcələrdən danışmaq istəmirəm əslində, ancaq elə qısıtlı büdcələrlə elə nəticələr əldə etdik ki, və elə heyətlə elə oyun sistemi qurduq və onu əldə etdik ki, və bu il Naxçıvan keçən ilki Xəzirdən profesionallıq cəhətdən, klub olaraq formalaşmaq cəhətdən 2 baş, 3 baş daha profesionaldır. Və bu klub daxili məsələlər, texniki heyət, məşqçilərin heyəti, oyunçu seçimlərinin hansına təsiri var, müəyyən azarkeş kütləsinin cəlb olunması, hətta mən bildiyim qədər ilə Naxçıvan artıq ev oyunlarını Naxçıvanda da keçirtmək istəyir və bu haqda danışıqlar gedir, planlar var. Ancaq Neftçiyə gəldik deyilsə, Neftçi tam qurulmuş sistemli, köklü klubdur. Yəni, belə deyim, biz Xəzrini hansısa bir yerə gətirmək istəyirdik ad olaraq, profesionallıq olaraq. Ancaq Neftçi çoxdan o yerdədir və Neftçinin sadəcə layiqli bir parçası olmaq, o işi tamamlamaq deməkdir. Neftçidə işlər o cəhətdən daha asandır. Yəni, Neftçidə bizim tək işimiz yaxşı məşq eləyib, yaxşı oyun oynamaqdır. Xəzridə çalışırdıq köməkli eləmək, ancaq indi yenə deyirəm, çox yaxşı bir səviyyəyə gəliblər və inşallah ki, növbəti illərdə də onlar da bəlkə Avrokubokda iştirak etmək istəyərlər. Onlar da köklü klub halına gəlib uzun illər liqada qalarlar. Hər iki komandaya uğurlar arzulayırıq və keçirik digər oyunumuza. Digər oyun isə Sabah Sərətçi qarşılaşmasıdır. İndi həmin oyundan görüntüləri də efirimiz gedə-gedələr resursumuzu bizə təqdim edəcək. Sabah Sərətçi qarşılaşmasında aydın məsələ idi ki, burada favorit son çempion idi. Amma Sərətçi də bu il bildiyimizə görə yaxşı heyət yığıb. Sadəcə olaraq, yəni bir qədər hesab arasındakı fərq böyük oldu. Bu, Sabahın həddən artıq üstün olmasıdır, yoxsa Sərətçinin hələ tam çempionata hazır olmaması deməkdir? Verilişin əvvəlində Amil Həmzəyev yaxşı bir söz işlətdi ki, komandalar hələ ki, istədikləri performansı tam yaxalaya bilmirlər. Çünki
uyğunlaşma prosesi Rəşad belə məqamlarda çox önəmlidir. Sərəcik klubu sən düzgün qeyd elədin, yaxşı transferləri yavaşdırıbdı bu il. Klubun kifayət qədər, mən bildiyim qədəriylə yaxşı büdcəsi də var. Bu klubun da hədəflərindən biri playoffda belə deyək, layiqli mübarizə göstərib, ən azından yarım finala, final seriyasına qədər yüksəlməkdir. Hədəf bu qoyulubdur. Digər klublara baxdıqda mən bunu söylüyorum. Sabah isə yenə təşkilat çıxmasın. Avrokuboklarda oynayan bir komandadır. Heyət kifayət qədər güclüdür. Bunu bütün Azərbaycan basketbol ictimaiyyəti bilir. Ona görə də bu fərqin ilk oyunda olması mən düşünürəm ki, normal bir haldır. Çünki sabah hazırlıq prosesinə daha əvvəl başlayıb. Oyuncular bir-birlərini daha yaxşı tanıyırlar. Nəinki sərhədçi, nəinki neftçi, nəinki Naxçıvan, nəinki digər NTD, digər klublarda misal gətirmək olar. Həm A qrupunda, həm B qrupunda olan komandalar. Çünki məşq praktikası ilə oyun praktikası bir deyil. Sabah dəfələrlə Avrokuboklarda komplekləşə bilib, bir-birlərinə oyuncular xətlər arasında əlaqəni yaxşı təşkil edə bilirlər. Amma sərhədçi də burada, mən deyərdim ki, bir qədər mərkəz mövqeyində sərhədçi komandası rəqibə üstünlük göstərə bilmədi. Elə kadrlardan da həmin oyundan kadrlar bizə nümayiş olunur. Kadrları da görə bilərsiniz. Oyun təkrarı da, lent yazısı da var. YouTube platformasında federasiyanın kanalı bütün oyunları yayımlayır. Və mən deyərdim ki, həmin o mövqeydə bir qədər boşluqlar və bir qədər mobil uzun tapmaq lazımdır. Elə Amirgilin komandasında da məhz bu son günlərdə bu məsələnin həlli barəsində fikirlər mübadiləsi olur. Mobil uzun tapmaq çox önəmlidir ki, o boyalı bölgədə, səbətə yaxın ərazidə daha aktiv, daha cəld oyun təşkil edə bilsin. Onların məncə mərkəz oyuncuları bir qədər ləng qaldı, amma sərhədçi digər komandalar oyunda məncə belə mübarizə aparmayacaq. Çünki sabah yenə də əsas namizədlərdən biridir çempionluğa, final seriyasına vəsqə qazanmaq uğrunda çox güclü bir kollektivdir. Lakin basketbol yenə deyirəm, kağız üzərində oynanılmır. Hər an, hər iş başlıq başı verə bilər. Mən, sırf bir taktiki bir qarşı durmadır. Qarşı durmadır. Hər an hər şey, hər an hər şey ola bilər. Və bir maraqlı məsələ ondan ibarətdir ki, Amil Əmzəyev indi Neftçi klubunun üzvüdür. Gəncə ilə final oynamışdı, Kubokun qalibi olmuşdu. Xəzri komandasında iki final oynadı Kubokda, çempionatda. Bu ildə Neftçi adı bəs edər ki, bu klubun adı bəs edər ki, finala bir nömrəli namizəd komandalardan biridir Neftçi və Amil Əmzəyev bu ildə final oynasa, yəqin ki, Azərbaycan basketbol tarixində bu öz-özlüyündə də bir yeni bir rekord olacaq, yeni bir göstərici, yəni müasir basketbol dövründən söhbət edirəm mən. Keçmiş dövrü qoyuram bir kənara, 90-lar, 2000-lərin əvvəli. Yəni peşəkar səviyyədə Amerikalıların belə çoxluq təşkil etdiyi bir liqada 3-cü dəfə final oynamaq bunun öz-özlüyündə bir böyük bir uğur olacaq. Yenə də hər bir şey, Rəşad, mən sonda demək istəyirəm ki, zaman göstərəcək. Ona görə də daha ciddi hazırlaşmaq lazımdır və bir qədər də belə deyək, daha peşəkar səviyyədə oyunları oyunçularla, xaricilərlə birlikdə keçirmək lazımdır yüksək səviyyədə. Bəli, sabah komandası Sənan da qeyd etdi, çempionluq yolunda Neftçinin əsas rəqiblərindən biri olacaq. Yəni, çox güman ki, bu iki komanda, düzdür, biz digər komandalarda siyahıdan silmək olmaz, amma Neftçi bir iddialı klub kimi sabahla çempionluq mübarizəsi aparacaq. Sən necə sabah haqqında nə deyə bilərdin? Ümumiyyətlə, sabah sərhədçi oyunu, bilmirəm, izləmirsən oyunu yoxsa yox. İzlədim. Yəni, istərdik bu oyun barədə fikirlərini bildirərdin. Sənan qeyd etdiyi kimi sabah daha tez qurulmuş, daha yaxşı, daha keyfiyyətli oyunçulardan ibarət bir klubdur və Avrokubokda artıq 2 oyun keçirdib, seçmə mərhələsini saymasa, qrup mərhələsində 2 oyun keçirdib. İstər-istəməz, belə deyim, orada təəssüf ki, uğursuz çıxış edirlər hələ ki, inşallah indi o tilsimi qırarlar sabahki oyunda. Ancaq oradan da biraz oyunçuların da içində bir hirs qalıb sanki. Yəni, nə mənada indi belə bir 2 dənə, 3 dənə hətta ard-arda məğlubiyyət onları biraz daha da hirsləndirir basketbol mənasında və növbəti oyunda onu özlərini sübut etmək üçün. Mən düşünməzdim ki, hətta heyətin hamısı oynayar oyunda, Avrokubokda oynayan heyətin. Sonra oyunu izləyəndə gördüm ki, bütün hamısı oyuna girir, çıxır, elə Avrokubok oyunu kimi yanaşırlar. Tam belə ciddiyyətlə, tam o ciddiyyətlə yaxın yanaşsalar, mütləq ki, daha favorit klub sabahdır. Ancaq bir neçə amil var buna təsir edən sezonun gedişatı, Avrokubokdakı
mərhələni keçə biləcəklər, yoxsa yox. Ondan sonra eyni oyunçularla... Digər komandalarla müqayisədə sabahın qrafiki də bir qədər sıxdı. Onlar daha çox oyun keçirdilər və eyni zamanda daha çox yorulurlar, yəni məntiqlə. Bu amil necə fikirləşsən, sabahın çempionatdakı çıxışına necə təsir edə bilər? Yoxsa heyət elə genişdir ki, onlar çempionatda bunu sığortalayacaqlar? Heyət məncə genişdir. Keçən oyun hətta Endər Polatxanlı Zədiyə görə oynamırdı. Onun olmağı da böyük təsir edəcək mütləq ki, kluba. Ancaq ki, o Avrokubokdakı gedişatlarından məncə çox şey asılıdır. Çünki keçən gördük ki, Avrokubokda qrup mərhələsini keçə bilməyəndən sonra bəzi əsas oyunçular komandanı tərk etdilər. Yerinə daha, necə deyim, liqa səviyyəsində oyunçular gəldi və oyunlar daha gərgin prinsipdə keçməyə başladı. Ona görə Avrokubokdakı davamiyyətləri də önəmlidir. Ondan sonra bir neçə indi Allah uzaq eləsin, zədə amilləri də önəmlidir. Başqa faktorlarda yorğunluq siz dediyiniz kimi önəmlidir. Ancaq buna baxmayaraq, əlbəttə ki, mütləq favoritlərdən biri birincisi sabahdır. Sərhədçi haqqında mı ne deyə bilərsən? Sərhədçi komandasının oyunu haqqında. Yəni bu komandanın final mərhələsində A qrupundakı mübarizəsi, final mərhələsində vəsiqə qazanması nə dərəcədə realdır? Çünki Sənan da bir qədər öncə qeyd etdi ki, çox yaxşı transferlər eləyib, komanda ötənikinə nisbətən həm büdcə baxımından, həm heyət baxımından bir qədər xeyli güclənib. Mən açığını desəm, biraz mərkəz mövqe oyunçularını bəyənmədim. Yəni, boy cəhətdən üstünlükləri olsa da, biraz gediş-gəlişlərdə, cəddikdə sanki biraz geridə qaldılar. Şəxsi fikirlərimdir. Əlbəttə ki, indi bəşə bu məşqçinin strategiyasına uyğundur. Ancaq ümumiyyətcə bizim bu liqada 4+1 sistemin olmağı, belə deyim, əvvəlki illərdən biraz fərqlənəcək də. Yəni, əvvəlki illərdə bu iki yerlilərin həm hücumda, həm müdafiədə həm boşluqlarını, həm üstünlüklərini istifadə etmək olurdu. Ancaq bu il Osay Birəyin və 4 Amerikalı meydançada mən birinci oyunda Sərhədçidə nəyi gördüm? Məsələn, Ulaşdan Turqut o komandada oynayır. Kifayət qədər yaxşı oyunçudur. Milli komandada da start heyətdə başlayan bir oyunçudur. Sadəcə Amerikalılar sanki o tərəfə heç baxmırdılar. Ulaşı heç görmürdülər meydançada. O kimi problemlər yaşansa, çətin ki, uğur əldə onlar. O problemlər həll olsa, tam bir kollektiv halına gəlsələr, onda Sərhədçi də yaxşı komandadır. Təşəkkür edirik, hörmətli tamaşaçılar. Bizim proqramımızda qısa bir reklam fasiləsi olacaq və daha sonra biz studiyaya qayıdacaq. Basketbol verilişi davam edir, hörmətli tamaşaçılar. Biz hələ ki, Azərbaycan basketbolu haqqında mövzunu davam etdiririk və qeyd edək ki, A qrupunda daha bir görüş NTD Abşeron qarşılaşması olub. Bu görüşdə Abşeron komandası səfərdə NTD-ni 75-69 hesabı ilə məğlub edib. Digər iki oyun B qrupunda baş tutub. Şəki Qubadan üstün olub. Şəki Olimpiya İdman kompleksində keçirilən görüşdə Şəki 90-83 hesabı ilə qalib gəlib. Və daha bir qarşılaşma Sumqayıt və Ordu komandalar arasında Sumqayıt şəhər Olimpiya İdman kompleksində keçirilib və bu görüş 80-103 hesabı ilə başa çatıb. İstərdim qısaca sanan bu NTD-nin Abşerona məğlub olması səncə turun sürpriz nəticəsi kimi hesab etmək olar bu qarşılaşmanı? Məncə sürpriz olmamalıdır bu nəticə. Çünki yenə deyirəm, verişin əvvəlində elədiyimiz söhbət təkrar etmək istəmirəm çox da. Komandalar elə bir-birlərini heç bir komanda tanımır. Tam uyğunlaşmaq məsələsi, hələ bu məsələlər var. Ona görə də Abşeron da yaxşı məşqçisi var. İrhan Toker, yəqin ki, Türkiyə basketbolunu yaxından izləyən şəxslər bu məşqçini də tanıyırlar. Türkiyənin müxtəlif yaş qruplarında işləmiş, yığma komanda işləmiş məşqçilərdən biri sayılır. Köməkçi, ümumiyyətlə məşqçilər korpusunda olub bu şəxs. Təcrübəli məşqçidir və Abşeron da məncə heyəti, yenə deyirəm, heç də zəif heyət deyil. Bütün komandaların heyəti, ümumiyyətlə o yüksək səviyyədə olan klubları, məsələn, Sabahı bir kənara buraxsaq, Sərhədçi indi bir qədər büdcəsi yaxşıdır, yaxşı oyuncular Neftçi gətirə bilib bu komandaların çəkdiyimiz komandalardan əlavə. Digər komandalar A, B qrupunda eyni o verilişimizin biz neçə verilişdir söhbət edir artıq bu vaxtda bərabər səviyyəlidirlər. Amma NTD-də bir məsələ var ki, mən elə yəni komandanın baş məşqçisi Tarif Baxışevə də qısa söhbət etmişdim. Yəni rookilərdən danışmışdı. Yəni yeni mövsümün, yeni belə deyək, illərində, ilk illərində olan bir basketbolçulardır. Əksəriyyət gəncdir. Bu orada da Əkbər Məmmədovun mən 5 foul alıb oyunu tərk etməsindən sonra bizim yığmamızın da üzvüdür, dəyərli oyunculardan biri sayılır. Əkbər Məmmədovun 5 foulu alıb meydançanın kənarına, bençə gəldikdən sonra komandada məncə sxem dəyişdi, bir qədər tarazlıq pozuldu və Abşeron bu üstünlükdən düzgün istifadə edə bildi və oyunu qalib tamamlaya bildi. Amma məncə sürpriz adlandırmaq olmaz. Bəlkə də Əkbər Məmmədov meydanda olsaydı, NTD-nin görüşü tamamlardı. Bir-birlərinə
bərabər komandalar saymaq olaraq işgal etdi. Bir qədər istərdim debütantlardan birinin oyunu haqqında danışaq. Bu görüşdən də çünki görüntülərimiz var, təqdim olunacaq. Sumqayıt ordu qarşılaşması və ümumən belə deyək də turun ən böyük hesablı görüşü oldu. Biz birlikdə həmin oyunu izləyirdik. Doğrudan da yəni əsl hücum basketbolu nümayiş etdirirdilər komandalar. Sanki müdafiə yaddan çıxmışdı və hər ikisi hücuma alidə olmuşdu və ordu komandası çempionatın debütantı 103-80 hesabı ilə Sumqayıt komandasını məğlubiyyətə uğratdı. Belə kadrlarını görürük Sumqayıt Olimpiya İdman kompleksində Sumqayıtlı azarkeşlər. Mən inandırım ki Gəncədir, Sumqayıtdır. Bu şəhərlər elə bir şəhərlərdilər ki, İdman şəhərlərdir təbii ki. Bakıdan da üstündürlər idman barəsində. Bir qədər iddialı danışmayayım, amma bu tam səmimi söyləyirəm. Belə bir məqamlar həmişə olub bu şəhərlərdə. Yəni idmanı sevən, basketbolu sevən azarkeşlər də gəlmişdilər arenaya. Müəyyən qədər zal da dolmuşdu. Biz də birlikdə baxırdıq həmin görüşə. Sumqayıt oyuna çox sürətli başlamışdı. Onlar bir basketbolçu transfer ediblər. Onlar Kaylon Melon adında bir basketbolçu transfer ediblər. Oyuna çox yaxşı başladı Solaxay basketbolçu. Ard-arda xallar, amma sonradan o güzləri düzgün bölməmək, sonra bizim yığmamızın üzvü Sadəddin Donatın foul problemə girərək bençə yollanması və bir qədər də məşqçi də məncə onun bədən dilindən razı deyildi. Bir qədər də bu məsələlər var. Bəlkə də komandaya o da yeni uyğunlaşır. Ona da ötürmələr amil dediyi kimi, hansı ki ulaşı ötürmələr az-az gəlirdi. Amerikalılar yəni onların qanında var da bu, dəyişmək olmur. 3 Amerikalı bir yerə düşdüsə, indi 4 olub hətta sayıları. Orada küçə basketbolu müəyyən mənada oynamaq istəyirlər. Yəni bir-birlərini ötürmələr edirlər. Bu mənada da bir qədər Sadəddin Donatdin yavaş-yavaş uyğunlaşacaq komandaya, amma Donatın ikinci problemi də bundan əvvəl hazırlıq oyununda da yəni belə bir problemlə qarşılaşmışdı. Yəni o bəli izləmisənsə sən bəli, yəqin ki bilirsən. Mən Ordu komandasını təbrik edirəm. Debütant komanda Sumqayıtda qalib gələ bildi. Yenə deyirəm, güc məsələsi də var ki, Amerikalılar çox güclü başladılar oyuna Sumqayıtda. Çox sürətli oyun getdi. Müdafiələri unutmuşdur iki komanda. Müdafiədən əsər əlamət yox idi. Amma bu qarşıdakı turlarda məncə bu komandalara problem ola bilər. Müdafiəyə bir qədər diqqəti yönətmək lazımdır. Basketbol müdafiədən başlayır. Bu mənim yox, dünya basketbol istimaiyyətində məşhur sözlərdən biridir. Yenə də maraqlı oyun oldu. Ordu komandası hal-hazırda ən yaxşı belə deyək, top fərqinə malik olan bir komandadır. Turun cədvəlində önlərində gedir, hətta B qrupunda ən iddialı komandalardan biri sayılır. Yenə də qarşıdakı oyunlarda bu komandalar bir qədər də oyunlarını belə deyək, cilovlamalıdırlar, daha da kəskinləşdirməlidirlər. Amil, qısaca sən nə deyə bilərsən xüsusilə B qrupundakı komandalar haqqında? Yəni çox qısa xahiş edərdim, çünki milli komanda haqqında da sənə suallarımız var, onu da verməliyik. Ordu komandası daha sistemli oyun oynayırdı mənim fikrimcə və onlarda oyun qurucu Griffin Remini keçən ildə NTD-dən belə transfer edir. Ən əsas transferi hesab etmək olar. Liqanı tanıyır və oyunu aparan oyunçudur demək olar. Onun üstünlüyü oydu. Sumqayıt komandasında sən anda qeyd etdiyi kimi Saadəddin Donatın 5 follar kənarda qalma. Başda da foll probleminə girib biraz zəifləməyi və sonra follan kənarda qalmağı çox təsir elədi. Eyni problemi qardaşı da Şəkidə yaşadı, ancaq Şəki qalib gələ bildi. Bir də Gəncə klubu səfərdə Lənkərana 90-75 hesabı ilə qalib gəldi. Məncə Gəncə ilə Ordu B qrupunun hələ ki görsənən iddialılarındandır. İnşallah görək maraqlı bir sistemdə davam edəcək. Amil, gələn ay milli komandanın oyunları keçiriləcək. Yəni nə gözləyirsən bu oyunlardan? Ümumiyyətlə hazırlıq necə gedir? Yəni başlayıb nə vaxt başlayacaq? Biz indi böyük ehtimalla 3-cü turdan sonra milli komanda fasiləsinə ayrılırıq və böyük ehtimalla ölkə daxilindəki bir təlim məşq toplantısı ilə müəyyən hazırlıq oyunları ilə davam etdirəcək hazırlıqlarımızı. Sonra İrlandiya səfərimiz var ayın 21-də. Və 24-ü İsveçrə ilə evdəki görüş var. İrlandiya qrupun zəif komandası kimi görsənir. Ancaq yenə də ya boş vermək olmaz o komandanı. Evdə xüsusilə böyük əzmlə mübarizə aparırlar. Orada yaxşı hazırlaşıb, oranı rahat keçib evdə İsveçrə ilə oyun məncə qrupun ən vacib oyunudur. Bizim üçün qrupdan çıxmağa əgər düşünürüksə, İsveçrə komandasını evdə məğlub etsək, çox böyük ehtimalla çıxmağı qarantiləyərik. İnşallah ki, iki oyun da bizim üçün uğurlu keçər. Gələcək əcnəb oyuncuların da böyük təsiri var. Komandaya böyük ehtimalla fərqli-fərqli oyuncular qoşulacaq. İrlandiya oyununda fərqli, İsveçrə oyununda fərqli. Görək, çalışırıq ki, inşallah ki, uğurlu nəticə verək. Təşəkkürlər, uğurlar arzulayırıq sənə və milli komandamıza. Ümumiyyətlə, tamaşaçılar, verilişimizin xarici bölümünə keçirik. Ölkə kənarında da təbii ki, basketbol turnirlərində bir-birindən maraqlı qarşılaşmalar keçirilir.
Və bu mənada Avroliqa xüsusilə fərqlənir. Avroliqanın növbəti turunda yenə də bir-birindən maraqlı görüşlər oldu, yenə də sürpriz nəticələr oldu. Türkiyə komandalarının qələbələri qeydə alındı. Gəlin əvvəlcə süjetlərə baxaq və daha sonra bu barədə daha ətraflı müzakirə aparacağıq. Basketbol üzrə Avroliqada 3-cü tura start verilib. 2 gün əvvəl İstanbulda Sırvena Zvezdaya məğlub olan Fenerbahçe Berlində Alba ilə qarşılaşıb. İlk periodda rəqibinin ciddi müqaviməti ilə üzləşən Türkiyə təmsilçisi fasilə ərəfəsində Tarık Biberovic'in ardıcıl üçlükləri sayəsində vəziyyəti xeyrinə dəyişə bilib. İkinci hissə də qonaqların nəzarəti ilə keçib. Nəticədə Alba Berlini 78-71 hesabı ilə məğlub edən Fenerbahçe çempionatda 3-cü qələbəsini qazanıb. Günün mərkəzi maçında isə ötən mövsümdə Avroliqanın finalçıları üzə gəlib. May ayında Berlində keçirilən həlledici maçda Panathinaikosu uduzan Real Madrid bu dəfə Yunanistan təmsilçisindən əvəzini çıxa bilib. Oyun ərzində meydanda istədiyini edən Madridlilər sonda 90-86 hesabı ilə qalib gəlib. Panathinaikos isə ilk iki turda qələbədən sonra ardıcıl ikinci məğlubiyyəti ilə üzləşib. Görüşün ən məhsuldar oyuncusu Kendrick Nunn olub. Panathinaikosun Amerikalı basketbolçusu meydanı 23 xalla tərk edib. Günün ən dramatik maçı Milanda keçilib. Olimpia Milano ilə oyunun gedişində 27 xal fərqi ilə geridə olmasına baxmayaraq, Žalgiris maçın sonlarında əzimkarlıq nümayiş etdirərək 85-82 hesabı ilə qalib gəlib. Digər oyunlara gəlincə, Partizan səfərdə Maccabi Tel-Əviv'dən 91-79, Bayern isə Münxendə Paris'dən 109-107 hesabı ilə üstün olub. Basketbol üzrə Avroliqada 4-cü tura yekun vurulub. Mövsümə qələbə ilə başlasa da, son 2 oyunda məğlubiyyətlə üzləşən Anadolu Efes İstanbulda çempionatın əsas favoritlərdən olan Olympiakosu qəbul edib. Maçın əvvəlindən rəqibin ciddi təzyiq ilə üzləşməsinə baxmayaraq, Tomislav Mijatovic'in komandası sona qədər Yunanistan təmsilçisini təqib edib. Xüsusən də Shay Larkin'in məhsuldar oyunu Prey klubunun müvazinətini pozub. Nəticədə oyunun sonlarında hesabdan keçən Türkiyə təmsilçisi qələbə qazanıb. Anadolu Efes Olympiakos 91-89. Beləliklə də Olympiakos 3 həftə ərzində İstanbulda ikinci məğlubiyyətlə üzləşib. Xatırladaq ki, 2 turda Fenerbahçe Yunanistan klubunu doğma meydanda 82-71 hesabı ilə məğlub etmişdi. Bu tura qədər məğlubiyyətsiz irəliləyən Sırvena Zvezdanı isə Barcelona dayandırıb. Oyun boyunca inamlı təsir bağışlamasına baxmayaraq Belqrad klubu son period və overtime-da Partizanın sabiq üzvü Kevin Panterin qarşısını kəsə bilməyib. Oyunu bir rebound etmədən 26 xalla başa vuran Amerikalı basketbolçu Barsanın 98-94 hesablı qələbə qazanmasında böyük pay sahib olub. Günün digər oyunlarına gəlincə, Monaco Vitris Bolonya'dan 101-85, Lyon Villerban isə Baskonya'dan 76-69 hesablı üstün olub. Beləliklə də 4 turdan sonra Sırvena Zvezda, Monaco, Barcelona, Žalgiris və Fenerbahçe hərəyə 3 qələbəli ilk 5 sıranı bölüşür. Son pillələrdə qərarlaşan Vitris Bolonya isə çempionatda qələbəsi olmayan yeganə komandadır. Beləliklə, süjeti izlədik. Türkiyə komandalarının təbii ki, qələbələri qeyd olunmalıdır. Anadolu Efes Olympiakosa 91-89 hesabı ilə qalib gəldi. Çox önəmli bir qalibiyyət idi. Və Fenerbahçe da səfərdə Alba, Almaniyanın Alba komandasını 78-71 hesabı ilə məğlubiyyətə uğratdı. Amel, Türkiyə klublarının oyunu haqqında nə deyə bilərsən? Bu tur onlar qələbə qazandılar. Özü də çox önəmli qələbələrdir. Qeyd etdiyiniz kimi, çox önəmli qələbə idi. Əslində, Efes, Anadolu Efes Maccabi ilə də səfərdə çox yaxşı oynayırdı. Sadəcə burada bəzi yeni oyuncuların hətta ekstra oyunları Maccabinin 2 xallıq səfləməsə qələbəsi ilə başa çatdı oyun. Və Fenerbahçe də yaxşı başlayıb Avroliqaya, ancaq başlarda tam dəqiq demək olmaz, çünki mövsüm uzundur. Fenerbahçe'nin də önəmli bir zədəsi oldu. Böyük ehtimal, Wilbeck'in deyəsə sezonu bağladı artıq. Onun yerinə etdikləri transfer komandaya nə qədər qatqı verə biləcək. Digər tərəfdən Sırvena Zvezdanın yaxşı başlaması da Žalgirisin də əvvəlki Žalgirisi bizə xatırlatması maraqlı nüanslardan biridir. Baxaq, inşallah mövsüm uzundur və
görürüz sonra. Ama Cervena Zvezda bu tur uduzdu. Yani bu oyuna kadar 3 oyun, 3 qələbə kazanmışdı. Vahid lider idi. 94-98 hesabı ilə uduzdu. Cervena Zvezdanı çöktürən oyuncusu Kevin Panter ötən mövsüm Partizanda oynamışdı. Əzəli rəqibi idi. Yani bu da əslində turun qeyd olunan məqamlarından biri kimi vurğulanmalıdır. Və turun başqa bir məqamı Milan Jalgiris oyunu ilə bağlıdır. Sənan istərdin bu barədə danışaq. Milan 27 xal bu oyunda öndə idi və bu ümumiyyətlə daha sonra Milan Jalgiris çox böyük bir comeback elədi. Bu xal fərqini aradan qaldırdı və özü də oyundan 85-82 hesabı ilə qalib ayrıldı. Qeyd edim ki, bir maraqlı faktlar bu Avroliqa tarixində ikinci ən möhtəşəm comeback. Bəli, birinci comeback Procom-dan Siena arasında baş tutmuşdu. Orada daha fərqli belə deyək, xal fərqi var idi. 28 xal, səhv etmirəmsə, 28 xal 2010-ların, 2000-lərin axırlarına yaxın, 2010-ların əvvəlində belə bir oyun olmuşdu. Yadımdadır, onda bizim yaşımız daha az idi. Amma bu oyunda bu tarixə düşəcək bir faktlardan biridir və belə bir maraqlı açıqlama vermişdi Andrea Trinchieri. Belə deyək, qanında basketbol məktəbinin önəmli simalarından biri olan Xarvat basketbol məktəbi, Xarvat qanı olan bir məşqçidir. Yəni Andrea Trinchieri İtalyan, Xarvat, hətta Amerika qanı da var onun qanında. Belə maraqlı bir insandır insan olaraq da. Çoxdan uzun müddətdir onun karyerasını mən yaxından izləyirəm. Hətta Bamberg vaxtlarından bəri, sonra Partizanda işlədi, Fənərbahçəyə gəlməyi gözlənilirdi. Belə bir maraqlı açıqlama vermişdi ki, mən 5000 il əvvəl də belə bir geri dönüş etmişdim. Yəni məcazi mənada təbii ki, uşaq basketbolunda olduğum zaman, uşaqlara baş məşqçi etdiyim zaman mən belə bir comeback reallaşdırmışdım. Amma bu böyük bir comeback idi, amma ən təsir edici, ən pis belə deyək də bu məşqçinin bəlkə də karyerasına çox ağır bir zərbə vurdu. Onsuz da son illərdir söhbət Ettore Messina'dan gedir. Milanonun baş məşqçisi, bütün təzyiqlər, bütün tənqidlər hamısı Messina üzərindədir və ilk dəfə mən görürəm ki, Avropa basketbol mediasında Ettore Messina azarkeşlərdən üzr istədi ki, üzr istəməliyik və irəli baxmalıyıq. Təkrar-təkrar deyirəm, bu son 15 dəqiqə biz nə edirik? 3-cü periodun sonuna elə həmin oyundan da kadrları görürsünüz. Bax, Ettore Messina'nı göstərirlər. Çox məyus şəkildə bencə baxaraq oyunu tərk etdi. 4 dəqiqə qalmış 3-cü periodun bitiminə 27 xal Milano öndə idi hesabda. Yəni bu fərqi qoruya bilməmək bunun başqa bir variantı, bəli, başqa bir cavabı olmamalıdır. Bu sırf belə deyək, məşqçi bilmirəm, Giorgio Armani moda ikonu, çox yaxın dostluq əlaqələri var. Sosial şəbəkədə belə bir post yazmışdım mən. Giorgio Armani belə bir ifadə işlədib ki, Ettore Messina'nı yalnız Ettore Messina özü qova bilər komandadan. Çünki başqa bir heç kim onu komandadan uzaqlaşdıra bilməz. Məncə axır Ettore Messina bu il son il deyil, mən belə düşünürəm. Yəni ola bilsin ki, gələcək növbəti illərdə Ettore Messina Gianmarco Postecco'nun gəlməyi lazımdır gündəmdədir. İtaliya yığmasının baş məşqçisi Milano da onun köməkçisi idi. Onun yanından ayrıldı. Sanki Messina da uğursuzluq başladı. Messina Postecco ilə Final Four-a düşmüşdü. Öz adını yazdırmışdı məşqçilər korpusunda olarkən. Mən yenə də Milan azarkeşləri, ölkəmizdə də kifayət qədər Milan azarkeşləri var futbol tərəfində olsa da, amma basketbolda həmin nefsi kimi. Daha bir maraqlı oyunda oldu əslində. Real Panathinaikos bu ötən il Avroliqanın finalının eynisi idi. Yəni burada bəli, çox maraqlı Panathinaikos, yəni Gin Ataman'ın komandası, yəni qalib gəlsə də ötən il finalda bu dəfə 90-86 hesabı ilə uduzdu. Çox hiləgər bir məşqçi deyəcəyim, tamam. Mən onu hətta bizim Azərbaycan Basketbol Liqasında işləyən məşqçilərdən Murad Dikmənin belə müəyyən xarakterləri var bu məşqçidə. Həqiqətən də mən özən sevdiyi, hər ikisi Qalatasaraylıdır. Hər ikisi də belə deyək, bir-birlərini tanış simalardılar. Ercə Ataman hiləgər məşqçidir. O bilir ki, belə oyunlarda məğlub olsa da o qədər də problem deyil. Sezona yaymaq istəyir bütün bu məsələləri. Məncə Panathinaikos yenə çox güclü komandadır. İnanılmaz geniş rotasiyayla basketbol oynayırlar və məncə bu il yenə Panathinaikos Final Four-a gedəcək. Bəli, bu keçirik okeanın otayına. Bu gecə NBA-də yeni mövsümə start verilir. NBA-də yeni mövsüm başlayır və Amil, sən də yəqin ki, okeanın otayındakı oyunları izləyirsən bir peşəkar basketbolçu kimi. Şübhəsiz ki, həmin oyunları bir basketbolçu kimi izləməmək mümkün deyil. Çünki o tamam başqa səviyyədir. Sənin fikrin necədir? Bu mövsüm NBA-də necə bir mübarizə gedəcək və çempionluğa iddialı hansı komandaları görürsən? Əsas ən şanslı komandalar hansılar? Dediyiniz kimi, açığı oyunları imkan daxilində izləməyə çalışırıq. Sadəcə bu yay mövsümündəki keçidləri çox mən açığı izləyə bilməmişəm. Mənə ən maraqlı olan LeBron'la oğlunun bir komandadakı çıxışı olacaq. Bu nə dərəcədə profesionallığı meydançaya yansıtacaqları mənə çox maraqlıdır.
Ancaq ki, sezonun gedişatında mütləq ki, imkan daxilində izləməyə çalışıram bütün oyunları. Qınamaq da olmur əslində, Rəşad. Bu bizim basketbolçular, məşqçilər çox gecə saatlarındadır. Həqiqətən də onların səhər məşqləri, gündəki dəfə hətta məşqləri amilgil. Çox çətindir. Hətta mənim özüm üçün belə, indi şərhçi olsam da, basketbol çox yaxına izləsəm də hər gecə durub oyuna baxmaq da olmur. İndi mən düşünün ki, Amerikalı, Avropalıların oyununa necə baxa bilsin? Saat fərqi çox belə deyək də, ağla sığmaz dərəcədə fərqlidir. Ona görə də mən yalnız video highlightlardan belə də xəbərlərdən oxuyuram, həmişə maraqlanır. Mənimlə də diskussiya edirik tez-tez efirlərdə. LeBron-a qeyd etdi, amma favorit komandasını qeyd etmədi. Yəni favorit Boston komanda. Boston Celtics olar. Ən güclü son çempion. Ola bilər, bəlkə New York Knicks-dən də bəlkə bir sürpriz gözləyə bilərik. Razılaşıram. New York Knicks deyim bu sezonluq. New York Knicks-i görürsünüz digər iddialı komanda kimi, çempionluq iddialı. Sən hansı necə düşünürsən? Çünki NBA oyunlarında da həmişə etmişsən. Yəni mövsüm başlayır, yeni bir peşəkar çempionat başlayır, yeni bir şov başlayır belə deyək. Və basketbol əvəzkarları da şübhəsiz ki, böyük əvəzlə gözləyirlər mövsümün startını. Bəli, artıq bizim veriliş proqramı efirə getdiyi zaman oyunlar, o açılış oyunları bitmiş olacaq. İndi mən deyərdim ki, favorit komandalardan bu il mütəxəssislər Qərb konferansında göstərirlər Minnesota Timberwolves və Oklahoma City Thunder. Bu iki komanda inanılmaz güclü, gənc və potensiallı heyətə malikdir. Bir də ki, təbii ki, Dallas Doncic orada olduğu yerdə təqdirdə onun adını mütləq söyləmək lazımdır və Thompson da artıq komandaya qoşulub. Mən bu üç komandanı qərb tərəfində favoritlərdən sayıram. Düzdür, Clippers, Lakers-in də o qədər də bilmirəm. İndi LeBron nə həmlə eləyəcək? Son illəri də artıq əfsanə, yavaş-yavaş kariyasını yekunlaşdırır. Amil qeyd etdiyi kimi ata-oğlun bir yerdə necə peşəkar səviyyədə basketbol oynayacağı, o da maraqlıdır. Hətta LeBron açıqlama vermişdi ki, məşqdə mənə ata deməyinə icazə vermirəm. Ya King deməlidir, ya LBJ, LeBron deməlidir. Belə bir sözləri yansıtmışdı Amerika basketbol mediasına. Şərq tərəfində mənim favorit komandam bu il New York Knicks-dir. Bu komandanı mən bir mənalı bu il şərqin finalında görürəm. Ola bilər ki, Boston inanılmaz güclü komandadır və ən çox NBA-də lüks vergisi verən komandadır. Həddindən artıq çox elə pullar elə dövr eləyir ki, orada insan ağlına gətirmir ki, bu pulu hansısa klub sahibi, hətta komandanın sahibi Vic Rosbeck komandanı satmaq istəyir. 6-7 milyard məvacibində qiymət belə deyək, biçilib Boston Celtics-ə. Ola bilsin ki, Boston Celtics satılsın. Amma mən sürpriz komanda kimi bu il New York-dan çox şey gözləyirəm. Çox döyüşkən oyuncuları yığıblar bir yana. Çox döyüşkən, inanılmaz döyüşkən basketbolçulardır. Josh Hart olsun, Mikal Bridges olsun, Jalen Brunson oradadır, Carl Anthony Towns gəldi, Amil o treydlərdən demişdi, yay ərzində baş tutan treydlərdən biridir. Olcan Lobi buradadır, çox güclü müdafiə komandasıdır və müdafiə ustası Tom Thibodeau komandanın başındadır. Mən New York Knicks-i favorit komanda görəm, amma Boston Celtics-də çox güclüdür. Onların da oturuşmuş heyəti var və əlavə parçalar qoşulub komandaya. Müdafiəsi çox güclüdür bu komandanın. Bir də üçüncü komanda kimi mən o iki komandanın yanına yazıram. Ya Milwaukee Bucks, ya da ki Philadelphia, Paul George gəlib komandaya. Bilmirəm, Paul George zədəyə meyilli basketbolçudur. Embiid açıqlama verdi ki, arxa-arxaya bundan sonra iki oyun oynamayacağım, playoffları, çempionluğu istəyirəm. Onun o cavabına da Garnett elə bir söz dedi ki, yəni bu nə cavabdır verir istimaiyyətə? Bizim vaxtımızda belə bir söz işlətmək mi olardı? Ona görə də xahiş edirəm basketbol sevərlərdən. Heç kim bu dövrünə o dövrü müqayisə etməsin. Bizim dövrdə tamam başqa vəziyyətdir. İndiki dövrdə oyunçular bir qədər də reklama, bir qədər tamaşaçıya, publikaya oynayırlar. Yəni zədədən qaçırlar bizim zamanımızda. Zədəni ortaya gətirmək olmazdı. Şakil O'Neal deyirdi ki, mən indi oynasaydım hər oyun 50-dən çox xal atardım. İnan ki, eləyərdim Amir, bəlkə də o cüzdən, o belə deyək, dominasiya ilə. Yəni dəyişiklik çoxdur da oradan da o mənada. Çoxdur. Müasir basketbolda prinsiplər çox dəyişib. Rəşad, həqiqətən də çox dəyişib. Mən ona görə də basketbolçuları bizim ölkəyə qayıtsaq qınamıram. Məşq prosesi çox ağırdır, Rəşad. Dözmək çox çətindir ki, mən indiki məşqlərə. Və zədələrin, belə deyək, Amerikalılar o qədər atletik basketbolçulardır ki, yəni okyanı otayı olsun, istənilən liqada olsun bu basketbolçularla elə bizim qonağımız Amil Əmzəyev günü bugün ayaqlaşmalıdır. Hətta mən deyərdim ki, neçə oyun olub ki, komandanın əməsulları basketbolçusu Amil Əmzəyev elib. Sonuncu oyunda, açılış oyunda 19 xal yığdı, əməsulları basketbolçudur komandanın Amil Əmzəyev, Amerikalı basketbolçularla bərabər. Ona görə də yəni, NBA-də də dinamikalar hər gün, hər an dəyişir. Yəni, mövsüm uzundur, 82 oyun və məşq olmur NBA-də. Bunu da
bizim veriş marifləndirici verişdir. Şəhriyar müəllimin yaxşı bir sözü var, tez-tez işlədir. Marifləndirici bir verişdir. Mən bunu tamaşaçılara da söyləyim ki, Avropa basketbolundan fərqli olaraq NBA-də məşq olmur. Yəni fiziki məşqlər qətiyyən olmur. Taktiki məşqlərdə harda səhvdə bir dəfə ola ya olmaya. Sıx qrafik, 82 oyun mövsüm ərzində bu oyunlar özü də 5-6 saatlıq məsafə fərqi var. Ştatlar arasında təyyarələrlə hər gün səfər edirlər. Ona görə də bir daha qayıdıram söhbətin əvvəlinə, LeBron kimi oyunçunu bu yaşda bu səfərləri edib milyarderdir artıq. Alqışlamaq lazımdır ki, belə bir peşəkar səviyyədə günü bu gündə Amilindən sevdiyi basketbolçudur, favorit oyunçusudur. Yəni birbaşa bu örnək bir basketbolçu kimi mən LeBronu sadəcə alqışlayıram. Bizim isə istəyimiz odur ki, Amil, səncə nə vaxtsa olacaq mı bu? Biz NBA-də Azərbaycanlı bir basketbolçu görəcəyik. İnşallah, əlbəttə ki, mümkünsüz deyil. Lazımdır o istiqamətdə yaxşı çalışmaq. Bizim əsas arzumuz budur. Nə vaxtsa biz də orada. Sözün düzü, biz burada ancaq federasiyanın gördüyü işlərin belə görünən tərəfindən danışdıq. Əslində görünməyən alt yapılarla yəni edilən işlər də var və düşünürəm ki, o istiqamətdə sadəcə uzun müddət səbirli çalışsaq əlbəttə ki, niyə də yox. Əsas bir də bir qısa sözə bir cümlə deyəcəm əlavə edim. Biz elə birincə gün əvvəl Neftçi klubunun məşqindən çıxarkən Amil Əmziyev yaxşı bir cümlə işlətdi. Sən yaxşı sual verdin. Mən xoşlayıram belə sualın cavabını verməyi bu istiqamətdə. Belə bir söz işlətdi Amil ki, sən dedin NBA-yə düşmək ola bilərmi bizdən? Yəni belə bir söz demişdi Həmzəyev, yığmamızın kapitanı. Topu əgər küçədən keçən bir insan da səbətə atırsa, onun 1% də olsa səbətdən keçmək ehtimalı var, çünki o top səbətə istiqamətlənir. Onu sən atsan da, basketbolçu da atsa fərq etməz. Ona görə də məqsəd bu, belə bir məqsəd varsa nə vaxtsa bu olacaq. Bəli, faiz 5 də olsa, 55 də olsa, nə bilim 95 də olsa bu şans var. Təşəkkürlər hər ikinizə. Çox maraqlı müzakirələrimiz getdi zənnimcə. Hörmətli tamaşaçılar, basketbol verilişinə ayrılan vaxt başa çatır. Bir daha mən bugünkü qonaqlarımıza öz təşəkkürümü bildirirəm. Bugün bizim qonağımız Neftçi klubunun milli komandamızın aparıcı üzvü Amil Həmzəyev və Azərbaycan Basketbol Federasiyasının mətbuat xidmətinin rəhbəri Sənan Əliyev idi. Təşəkkürlər. Verilişimiz yekunlaşır. Bir həftə sonra yenə eyni vaxtda, eyni studiyada görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.